Həzrəti Peyğəmbərimizdən nəql edirlər, deyirlər, gəldi, deyir, yaxınlaşdı. Bir səhabələrdən biri deyir, gəldi, yaxınlaşdı Peyğəmbərin qapısına, qapını deyir, döydüm. Gördüm, üç dəfə dedim, Haza İbnay, bu mənim balalarımdır. Və İbna İbnəti, qızım Zəhranın iki balasıdır. Allahümmə, innəkə tə'ləm, ay mənim Allahım, sən bilirsən axı, inni uhibbuhuma, mən balara nə qədər çox istəyirəm. Allah, sən bilirsən, mən balalarımı çox istəyirəm. Allah, sən də mənim balalarımı çox istə. Həzrəti Peyğəmbər İmam Hüseyni iyiləyərdi, deyərdi, Hüseyndən cənnətin iyi gəlir. Həqiqətən Hüseyn əleyhissalamdan deyilər, cənnətin iyi gələr. Pak insandır da, mənəviyyatda insan belə olur. Ətrafında olan şəhidlər, o səhabilər o iyi sanki duyurdular, ona görə ayrı düşə bilmirdilər. Ona görə təəssüfə günü, ona görə deyəndə İmam Hüseyn olaraq ki, gedin, sizi azad elədim, sizi çıxın gedin. Bunların işi mənləndir, sizlə deyil. Heç biri getmirdi. Gedin, oxuyun sözlərini. Nə deyirdilər İmam Hüseynə? Deyirdilər, ağa, min dəfə ölək, min dəfə dirilək. Yanaq, təzdən dirilək, səni qoyub ara geyirik. Səndən yaxşısın məgər tapmışıq ki, qiyamət günü, indi yadıma düşdü, heç oxumamışdım da, ola bilsin sizin hörmətinizi Allah yadıma saldı. Qiyamət günü, ayədir, bir qrup insanları cənnətə sürükləyə-sürükləyə, darta-darta aparırlar. Elə də şey olar, cənnətə adamı sürükləyə, bərk-bərk apararlar, bu getmir, o aparır. Belə şey olar, niyə belədir? Hədis oxudum, hədisi deyirəm sizə. Deyir, qiyamət günü İmam Hüseyni sevərlər gəlib İmam Hüseyndən görüşəcəklər. Yəni, sizin kimi insanlar. Elə ki, İmam Hüseyndən görüşürlər, danışırlar. Bu tərəfdən bunlara deyirlər, gəlin, cənnətə yiyirsiniz. Deyirlər, gözdə biz cənnətlə danışırıq burada. Həqiqi cənnətimiz bizim Hüseyndir. Təəssüfə günü onlar ki, qaldılan, İmam Hüseyn çəkdi gözlərindən pərdəni, hamısı baxırdı hara yiyəcək. Amma bir nəfər baxmırdı. Ondan gəlib bugün danışmayayım, təəssüfə günü danışım. Elə saxlayıram təəssüfə, amma bu kəlməsini deyirəm. O baxmırdı. O Əbəlfəz ağa idi. Dedilər, Əbəlfəz, sən niyə baxmırsan? Cənnəti göstərirlər sənə. Dedi, mənim cənnətim Hüseyndir. Mənim cənnətim Hüseyn. Orada biri var idi, türk idi. Əsləm atdı bir nəfər. Gəlmişdi, qoşulmuşdu Hüseynə. İmam Hüseynin yanındaydı. Getdi mübarizəyə, icazə aldı ağadan, getdi mübarizəyə. Getdi elə ki, yıxıldı yerə, belə nəql edirlər ki, gözü hey axtarırdı kimisə. Də nə axtarırsan, gedirsən olsa cənnətə, yox, gözü axtarır. İnsan çünki can üstündə olanda gözü axtarar, fikir vermişsiniz. Adam yaxınlarını axtarır. Mən bunu yazanda dedim, görürsən, biz kim axtaracaq? Sonra sizin adınızdan, elə öz adımdan deyirəm, yəqin ki, biz İmam Hüseyni axtararıq son anlarda. Can üstündə olanda, yəqin ki, biz Hüseyni axtararıq ki, başımızın üstündə görürsən, gələcək yoxsa yox. Xanımlar, bir kəlmə də sizin üçün deyim, yəqin ki, sizin gözünüz xanım Zəhranı axtarar. Çox çətin anlardı can anları. Çox çətin anlardı qəbrin anları. O anlarda başımızın üstünə gəlməsələr nə edərik? Nə cavab verərik? Ya sizə deməyim, siz pak insanlarsınız. Mənim kimlər nə cavab verər yaxşı? Əsləmin gözü axtarırdı, hey o yana bu yana baxır. Birdən gözü sataşdı İmam Hüseynə. Sanki baxışı ilə deyir, gəlirsən başımın üstünə, səni görüm axıranda dünyam, canımı tapışırım. Deyir, gəldi, yaxınlaşdı İmam Hüseyn. Gəldi, yaxınlaşdı, başını götürdü, qoydu dizlərinin üstünə. Bilirsən, nə inədi? Çox xüsusi bir iş gördü. Üzünü qoydu İmam Hüseyn bu türkün üzünə. Deyir, həmən şəxs son anlarda, bilmirəm, o canı ilə dedi, yoxsa dili ilə dedi,
Sanki bunu demək istədi. Mən misli. Görürsən, mənim kimi insan yer üzündə var. Hüseyn üzünü üzümə qoyub son anlarda canını tapşırdı. Bugün biz kimin qapısına gedirik? İstəyirəm bugün İmam Hüseynin, o İmam Həsənin daha doğrusu iki yetim balası var orada. İstəyirəm onların qapısını döyək. Birinin adı Qasimdir. Birinin adı Abdullahdır. Bilmirəm, heç Abdullahı eşitmişsiniz yoxsa yox. Eşitməmişsiniz, sizə deyim. Abdullah son anlarda şəhid olub. Belə yazmışlar, bir tarix belə yazır. İmam Həsənin balaca balası idi. İmam Həsənin. İmam Hüseyn vidalaşdı, vidalaşanda getdi qətilgaha tərəf. Gəldi düşmənlə mübarizə aparsın. Allah heç bir bacıya göstərməsin bunu. Deyir, bacısı Zeynəb dayanmışdı, teli Zeynəbiyyədən baxırdı qardaşının vuruşmağına. Kərbəlada olanlar, getmişsiniz xanım Zeynəbin, yəni ki, o çıxmışsınız o Kərbəlada, bir yer var, teli Zeynəbiyyə. Deyilə, xanım Zeynəb oradan baxırdı qətilgaha. Tutmuşdu Abdullahın əlindən möhkəm şəkildə. İmam Hüseyn o hadisəni saxlayıram aşuraya. Deyilə, İmam Hüseyn yıxıldı yerə, yıxılanda yerə o uşaq xanım Zeynəbin əlini əlindən çəkdi, qaça-qaça gəldi qətilgaha tərəf. İmam Hüseynin gözü də bir gözü İmam xanım Zeynəbə tərəf baxırdı, bacıya baxırdı, bacı qardaşa baxır, qardaş bacıya. Dedi, bacı tutu o uşağın əlindən, qoyma gəlsin, bunlar amansızdır. Amma tuta bilmədi xanım Zeynəb, çox narahat oldu xanım da. Deyir, uşaq Abdullah qaça-qaça gəldi, qaça-qaça gəldi, diyandı İmam Hüseynin qabağında, əmican, niyə səni bu hala salıblar? Deyir, düşmən qılıncı qaldırdı ki, İmam Hüseyni vursun, bu uşaq əlini verdi qabağa. Düşmən vurdu uşağın əlindən, uşağın əli deyir, dərisində deyir, salınlanıb qalmışdı, qışqırdı, əmican, vurdular məni. Qışqıranda deyirlər, İmam Hüseyn deyir, balanı sıxdı bağrına, bala, niyə gəldin axı bura? Deyir, hərmələ oradan bir tarixdə, valla, bugün oxudum, oxu çəkdi, oxuna o balanı vurdu, İmam Hüseynin qucağında qalmışdı bala. Bu Abdullah, gedəyün Qasimin qapısına, əsas yazdığım budur. Tasua günü ki, imam qayıtdı, dedi, hamı sabah şəhid olacaqsınız. İmam baxdı, gördü, Qasim elə o yana bu yana gedir. Dedi, Qasim, nə olub sənə o yana bu yana yersən? Dedi, aha, ya Əbə Abdillah, ya əmma, ənə fi mən yuqdəl, mən ölənlərin içərisində varam yoxsa yox. Bir ağdan danışırsan, sabah şəhid olacaqsınız. Mən şəhid olacam yoxsa yox. Dedi, bala, ölüm necədir ki səni üçün? Ölümə münasibətin necədir? Dedi, əhla minələ əsəl. A, sənin yolunda ölmək baldan şirindir bizə. Heç nə demədi. Sabah oldu, sabah oldu, aşura günü. Əli Əkbər də şəhid olub. Qasim gəldi, diyandı İmam Hüseynin qabağında. Dedi, əmican, dedi, bəli. Dedi, icazə verirsən gedim. İmam Həsən deyir, İmam Həsən baxdı deyir, çox baxdı. Dedi, bala, icazə vermirəm gedəsən. Deyirlər, ən acı anlardan biridir Kərbəlanı. Uşaq bir söz neynədi? Deyir, başladı İmam Hüseynin əllərindən öpməyə, düşdü ayaqlarından öpməyə. İmam Həsən qaldırdı yerdən Qasimi. Qaldırandan sonra sıxdı bağrına əmoğlu qardaş. Daha doğrusu qardaş oğlu əmi elə qucaqlaşdılar, elə ağladılar, hətta xuşiyə əleyhima. İkisi də deyir, qəş elədi, yıxıldı yerə. Ondan sonra qalxdı Qasim, İmam Hüseyn qalxdı. Qasimi yola saldı. Qasim getdi döyüş meydanına. Gəldi çatdı döyüş meydanına, balaca az yaşlı uşaq necə olar? Əgər dərdiniz varsa Qasimə təvəssül eləyim. Mən bura çıxanda mənə yaxınlaşdılar, iki bala var, çox pisti vəziyyəti. Birinin bir yaş yarımdır, birinin üç aylıqdır, birinin adı Əli Əkbərdir, birinin adı Əli Əsxərdir uşaqların. Dedi, uşaqlar çox pisdi halı ölüm anındadılar. Yəni, bu həddə can çox pisdi. Və təvəssül eləyin. Mən də dərdim, hacətim, sizin də hacətiniz var. Gəlin Qasimə bu gün təvəssül eləyin. Deyir, Qasim gəldi döyüş meydanda, diyandı, rəcəz oxuyur. Sözləri bu idi. Dedi, siz bilirsiniz mən kiməm, İmam Həsənin balasıyam. Ondan sonra dedi, siz bilirsiniz mən kiməm, Hüseyn mənim əmimdir. Ay, namərdlər, niyə Hüseynə su vermirsiniz? Axı, onun balaları orada suz qalıb.
Ondan sonra deyir, düşmən deyir, hücum çəkdi. Hərəsi bir tərəfdən, hərəsi bir tərəfdən deyir, Qasimi vurmağa başladı. Toz tozanaq qalxdı, bir də onu eşitdilər ki, uşaq qışqırdı oradan, ya əmma, ədrikni, əmi gəl məni qutar bunların əlindən. Rabi deyir, İmam Hüseyn qaça-qaça getdi, qaça-qaça. Gəldi, çatdırdı özünü, toz tozanaq yatanda gördü Qasimin başını qoyub dizləri üstünə. Deyir, elə ağlayır, sinəsin qoydu Qasimin sinəsi üstünə. Dedi, bala, məni çağırırsan sənə hay verə bilmirəm, elə çətindir mənə. Düşmən deyir, deyir gördü, neyəcək bu, yenə çağıracaq Bəni Haşim ki, gəlin köməyini aparaq. Gördü, qaldırdı Qasimi yerdən, sinəsinə sıxdı, özü aparırdı. Amma bir də onu gördü, uşağın deyir, ayaqları yerinə sürünür, Hüseynin taqəti qalmayıb aparmağa. Gətirdi, çatdırdı xeyməgaha tərəf, xeyməyə çatdırdı. Xeyməyə çatdıranda deyir, qoydu Qasimi yerə. Bir tərəfdə deyir, Əli Əkbər, bir tərəfdə Qasim. İmam Hüseyn ikisini də qucaqladı. Əli Əkbər, Qasim. Yəqin ki, o tərəfdən xanım Zeynəb gəlir. Yəqin ki, o tərəfdən bu balanın anası gəlir. Nə çəkdi xanım Zeynəb, valla mən bilmirəm. Xanım Zeynəb baxır, mənim balamı niyə bu vəziyyətə saldılar? Ələ lənətullah ələl qovmi zalimin.